Allah malını və mülkünü xərcləməyi bacarmaq üçün sənə verib. Yəni Allah üçün, Allah naminə, insaniyyət naminə, səadət naminə, xoş və ədalət naminə xərcləməyi bacarasan. Bu bacarıq da bir neymətdir. Nə qədər elə milyon olan insan var ki, 1 manat Allah üçün xərcləyə bilmir. Qismət olmur da. Sayır ki, bəyəm yaradanı qismət eləsin. Sevirəm bu Quranın ayələrini. Bir yerdə necə məntiqlə danışır bizdən. Deyir, səni niyə unutduq biz insan? Niyə unutduq? Sual verirəm. Niyə unutduq biz səni? Çünki sən bizi unuttun. Sən unuttun, biz də unutduq. Unutmayaydın, unutmayaydıq. Kimi unuttun? Hər şeyi borclu olduğunu unuttun. Aldığın nəfəslərə qədər onun nizamnaməsinə möhtacsan. Onu unuttun. Nəfsin gözünə elə bir böyük, elə şirin